Elvan müəllim, sizdən bir məsələni soruşmaq istəyirdim əslində. Deməli, Trumpın Venezuela ilə bağlı qərarı Avropa ölkələrinin bəziləri, bir çox deyərdim ki, dəstəkləyib, çox bir neçəsi isə dəstəkləməyibdir. Ümumiyyətlə, Avropanın bu vəziyyətlə bağlı fikirləri nə ola bilər, hansı addımlar ata bilər? Əvvəla, Rəfiz müəllim dediyi o məsələ ilə bağlı bir-iki məsələni mən əlavə eləmək istəyirəm. Bu, daxildən zəifliklə bağlı, səbatsızlıqla bağlı. Hadisə olandan sonra 3 yanvar, yəni səhər-səhər bu məsələ ilə bağlı müxtəlif kütləvi informasiya vasitəsində ən geniş yayılmış məlumat bu idi ki, bəlkə Trump ilə Maduro arasında gizli sövdələşmə olub. Yəni, necə deyərlər, Maduro deyir ki, mən gecə vaxtı çıxıram filan nöqtəyə, bunu ən yaxın ətrafı, yəni onu qoruyan şəxslər bilir, ən yaxın ətrafı. Filan məntəqəyə gedin, bu həmin məntəqədən gəlin məni götürün. Əvəzində hətta məlumatlar verilirdi, cürbəcür məlumatlar, təxminən 200 milyard dollarlıq mənim vəsaitim olsun, mənim təhlükəsizliyimi təmin edilməsin. Buna ən nüfuzlu kütləvi informasiya vasitələri belə məlumatlar yayızdılar. Ki, bunu bir versiya kimi yayızdılar ki, ola bilməz axı, 30 milyonlu əhalisi olan bir dövlətin gəlib prezidentini yatağından götürəsən, yatdığı yerdən götürəsən. Çünki onun hətta geyimlərinə baxsanız, onlar da dəyişməmişdir. Yatdığı geyimdə onu da çıxıb götürmüşlər. Yəni, bu qədər zəiflik olmaz və s. Görünür ki, bir razılaşma var ki, filan nöqtədə gəl, götür və sonraki taleyimlə bağlı, təhlükəsizliyimlə, pulum, vəsaitimlə bağlı təminat ver. Əvvəla bu informasiya geniş yayıldı. Amma indi məlum olanda ki, Kuba dövləti 2 günlük ölkəsində matəm elan edib. Soruşanda niyə matəm elan edirsən? Məlum olub ki, Venezuela prezidentini, Maduro'nu mühafizə edən şəxslərin mütləq əksəriyyəti Kubalılar olub. Və təxminən 40 nəfərə qədər də, yəni onu müdafiə edən şəxslərin mütləq əksəriyyəti də öldürülüb. Maduro'nu mühafizə edənlərin. Və söhbət, yəni 40 nəfərdən çox adamdan söhbət gedir. Yəni onlar məhv edib, bu baxımdan onlardan matəmdir Kubada. Yəni müqavimət olub və itkilər də var. Yəni ikinci yayılan versiya artıq budur. O ki, qaldı Avropa İttifaqı ilə bağlı məsələlərə. Çox maraqlı burada bir sualdır, çox düşündürücü sualdır ki, təsəvvür edin ki, NATO'nun rəhbərliyindən soruşanda ki, sizin bu məsələyə münasibətiniz, NATO rəhbərliyi məlumat verib ki, Birləşmiş Ştatlar Venezuela bu əməliyyatı keçirərkən bizimlə heç bir məsləhətləşmə aparmayıb, bizdən heç nə soruşmayıb. Avropa İttifaqı liderlərinin ümumiyyətlə bundan xəbər olmayıb. Necə adi vətəndaşlar bilirlər ki, filan saatda, gecə saatlarında filan əməliyyat oldu, Avropa İttifaqı liderlərinə bu vaxtda heç bir məlumat verilməyib. Sadəcə onlar kənar müşahidəçi kimi hadisələri izləyirlər və fərqindədirlər ki, Birləşmiş Ştatların prezidenti əleyhinə çıxış etmək, bu halda sən düz etməmsən, sən niyə legitim bir hakimiyyəti devirmirsən, bəs bunu niyə konstitusiyon yolla etməmsən, niyə bir hakimi mütləq kimi qərar qəbul olunur, icra edirsən kimi ittihamlar yoxdur. Kaya Kallas əsas şəxsdir, xarici siyasət və təhlükəsizlik məsələləri ilə bağlı. O söylüyor ki, Maduro qeyri-legitim prezident idi, qeyri-legitim. Yəni, qeyri-legitim prezidentin söhbət artıq qeyri-legitim onun devrilməsindən getmir. Bilirsiniz də, beynəlxalq siyasətdə yazılan və ya yazılmayan belə bir qanun vardır. Bu və digər dövlətə qarşı sən silah tətbiq edə bilərsən. Bu və digər dövlətə qarşı müharibə elan edə bilərsən və s. Amma dövlət başçısını fiziki aradan götürmək bir tabu var idi. Yəni, bunu olmaz. Yəni, o qırmızı xətti, onu keçmək olmaz. Məsələn, Rusiya və Ukrayna müharibəsində bu gedişatda bir-birinə qarşı fiziki aradan götürməklə bağlı addım atılmayıb. Bununla bağlı müxtəlif fikirlər yayılıb, amma təsdiqin tapan fakt ortaya qoyulmayıb. Və elə 12 günlük İsraillə İranın müharibəsində də tutaq ki, Xamneyni aradan götürməklə bağlı konkret bir plan olmur və o icra edilmir. Çünki qırmızı xətti, yəni bir prezident yaratmaq istəmirlər. Əgər götürdüsə, qarşı tərəfdə çalışacaq bir gün onu prezident aradan götürsün. Yəni, prezident olmasın. Bu nöqteyi nəzərdən indi Birləşmiş Ştatlar bunu edirsə, prezident olmasın deyə söylüyor ki, o qeyri-legitim idi. Siz prezident kimi onu qəbul etməyin. O bizim üçün adi bir vətəndaşdır və o adi vətəndaş kimi o götürülür. O heç bir legitim deyil. Bax, bu ideya bugün yayılır. Avropa ölkələrində bu məsələ ilə bağlı, məsələn, dediyim kimi müxtəlif yanaşmalar var. Yəni, əksəriyyəti açıq bir mənalı şəkildə ki, Trump düz edib, düzgün addımdır, bu beynəlxalq hüquqa da uyğundur, məsələ belə də olmalıdır ifadələr işlənilmir. Ən çox işlənilən ifadə Kaya Kallas dilində, burada müdafiə edilir ki, Maduro qeyri-legitim idi.
qeyri-legitimdirsə, ona qarşı istənilən addım qanunidir, legitimdir. Və bu tendensiya və bu cür yanaşma daha geniş bu gün vüsət almaqdadır.